Elə ona görə oynamır. Ötən ilki Bikali ilə indiki Bikali arasında heç fərq yoxdur. Axtarıram, tapa bilmirəm meydanda onu. Qarabağın futbolçusunu deyirəm, nə vecinə təklifləri var axı. Botafogo $1,5 milyon təklif göndərib. Keçən ildə Rubin 2,5 milyon təklif göndərmişdi, Qarabağ atqaz eləmişdi. Bir də Dinamo Kiyevlə oyunda zədələnib meydandan çıxan Qarabağın futbolçusu Elvin Cəfərquliyevin durumu, futbolçunun MRT yoxlanışının nəticəsi bəlli olub. Onun sağlamlığında hansısa bir problem aşkarlanmayıb. Elvin hazırda komanda ilə məşqlərini davam elətdirir. Böyük ehtimalla Dinamo Kiyevlə cavab maçında da Elvini meydanda görə biləcəyik. Değerli izleyiciler, bildiğiniz gibi Miray balamızı bir neçə aydır ulserativ kolit xəstəliyindən müalicə etdiririk. Bağırsağındakı sancılar təbii ki dözülməzdir. Məcbur olub paylaşırıq. Halımızdan anlayıb dəstək olan, dua edən hər kəsə təşəkkür edirəm. Ümid edirəm ki, bizi başa düşəcəksiniz. Bu Ramazan günlərində dəstəyinizi əsirgəməyəcəksiniz. Allah heç kimə bizim kimi çarəsizlik nəsib eləməsin. Kömək olan, olmayan hər kəsə ancaq xoşbəxtlik arzu edirəm. Biz də təbii ki, balamızı xilas eləmək istəyirik. Ona görə sizdən maksimum şəkildə dəstək olmağı rica edirəm. Ümid edirəm ki, harayımıza səs verəcəksiniz, dəstək olacaqsınız, dua edəcəksiniz. Öncədən hər birinizə təşəkkür edirəm.